Bari sabahınız hayırlı olsun. Buyurun eşidir hisse. Hansı şehirdesiz bugün? Buyurun. Sabahınız hayırlı olsun İslam. Paytaxtda Kiyev'deyim. Öten gece demək olar ki Ukrayna'nın cəbhədən kənar bütün şəhərləri yenidən drone hücumlarına məruz qaldı. Ukrayna'nın Çerkasi, Kiyev vilayetleri, o cümlədən Vinnitsa vilayeti, Khmelnytskyi vilayeti gecə səhərə qədər drone hücumlarına qalıb, məruz qalıb. Ümumilikdə 10 drone, bunlar hamısı İran istehsalı olan dronlardır. Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən zərərsizləşdirilsə də onlar dağıntılarda törədə biliblər. Ukraynanın eyni zamanda hazırda ötən gecədən səhərə qədər əsasən Donetsk vilayətində, Kherson vilayətində, Zaporojye vilayətində döyüşlər davam edir. Ötən gündə qeyd etdiyim kimi bu gün də elan etdilər. Ukrayna ordusu Amerikanın, xüsusilə Amerikanın saxladığı ən azı yanvarın sonuna qədər ertələdiyi köməyə görə, yəni köməyin gəlməməsinə görə hücumla müdafiə sisteminə keçiblər. Hətta ötən axşam belə bir açıqlama verildi ki, Ukrayna müdafiə üzr istəyirəm, Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyi Pentagon Ukraynaya bildirib ki, ayın sonuna qədər, yəni dekabrın 30-undan etibarən Amerikanın hərbi bazalarının Ukraynaya silah tədarükü dayandırılacaq. Buna səbəb kimi Konqresin həmin silahların əvəzinə Ukrayna Pentagona ayıracağı maliyyə yardımını təsdiqləməməsi göstərilir. Bu da təbii ki, çox ciddi siqnal deməkdir. Həddindən artıq ciddi siqnal deməkdir İslam. Ona görə də ötən gündə qeyd etdiyim kimi Ukrayna B planına keçməyə üstünlük verir. Bu əsasən istər hərbi sənayedə, istərsə də insan ehtiyatlarına, daxili resurslara üstünlük verməklə həyata keçirilir. Bu nə ilə nəticələnəcək, hansı nəticələr verəcək, bunu yəqin ki zaman göstərəcək, özü də ən yaxın zaman göstərəcək. Digər bir məsələ isə, yəqin ki bu izləyicilər üçün maraqlı olar, müharibə müddətində Ukraynaya buraxılmayan və Ukraynadan deportasiya olunan, o cümlədən Ukraynada yaşamaq izni alan Azərbaycan vətəndaşlarının sayı məlum olub. Belə ki, Ukrayna Dövlət Miqrasiya Xidmətindən Baku TV-nin Şərqi Avropa Bürosunun sorğusuna cavab olaraq bildirilib ki, 2022-ci ilin fevralın əvvəlindən, bu təxminən müharibənin başlanmasından etibarəndir, 2023-cü ilin dekabrına qədər, yəni hazırki günlərimizə qədər 829 Azərbaycan vətəndaşı Ukraynaya buraxılmayıb. Bunlardan 597 nəfəri, ötən ilin 222 nəfəri isə bu ilin payına düşür. O cümlədən bu müddət ərzində müharibə dövründə 80 Azərbaycan vətəndaşı Ukraynadan deportasiya olunub. Bunlardan 54 nəfəri, ötən ilin 26 nəfəri isə bu ilin payına düşür. Bundan başqa yaşamaq müddətdə Ukraynada yaşamaq müharibə müddətindən söhbət gedir konkret olaraq. Yaşamaq icazəsi alan Azərbaycan vətəndaşlarının sayı da ala bilmişik Dövlət Miqrasiya Xidmətindən. Müharibə müddətində 1397 nəfər daimi Azərbaycan vətəndaşı Ukraynada daimi yaşamaq izni alıb, 2792 nəfər isə müvəqqəti yaşamaq izni alıb. Salam. Aydın Mübariz, təşəkkür edirik bu informasiyalar üçün. Çox sağ olun.